müstəqil jurnalistikanın banisi Azərbaycanda Nəcəf Nəcəfovdur. Düzünü danışan adam idi. Baxmayaraq ki, qarşısında dostu ya düşmandı, ya istədiyi adamdı, istəmədiyi adam, nə var idi onu danışan adam idi. Nəcəf bəy Azərbaycan jurnalistikasının vicdanı idi. Prinsipial olaraq daş kimi idi. Prinsiplərində olduqca möhkəm idi, amma bunun ifadə bacarığı, ifadə qabiliyyəti qədər, ondakı qədər, məsələn, nadir xüsusiyyətləri idi. Onun prinsipiallığı təkcə onun kommunistlərlə mübarizədə deyil, ermənilərlə mübarizədə deyil, hər bir istiqamətdə idi. Bu çox nadir haldır. Azərbaycan kişisi vuruşar, ancaq özünkünə söz deməz. Amma Nəcəf bəy deyirdi. Sovet mətbuatı, belə deyək də, indi adamın yadına düşəndə belə bir qədər gülməli və eyni zamanda qorxulu bir şey idi. Nəyə görə gülməli? Çünki mətbuat əslində bir jurnalistika kimi çox məhdud idi. Mətbuatda işləyən adamlar hesab edin ki, mətbuat, bugünkü mətbuat müqayisədə, mətbuat yox, təbliğat şöbəsinin işçiləri idi. Orada əvvəlcədən müəyyən edilmiş, yəni siyasi rəhbərlik tərəfindən müəyyən edilmiş ideologiya və o ideologiyanın çərçivəsindən çıxmaq mümkün deyildi. Sovet dönəmində jurnalistikanın vəziyyəti acınacaqlı idi, xüsusilə də Azərbaycanda. Hansısa Moskvada, hansısa qəzetlər, jurnallar nəsə hərdən qəhrəmanlıq eləyib nəsə verirdilər. Böyük eyhamlarla, namioklarla. Bizinkilər isə, əfsus ki, çox nadir hallarda hansı həqiqət haqqında yaza bilirdilər. Möhkəm sinzura var idi, möhkəm nəzarət var idi. Amma 80-ci illərdə bunlar başladı yavaş-yavaş tərpənməyə. Bütün ölkədə bildiyiniz kimi yenidən qurma havası oldu, o yenidən qurma. Təkcə yuxardan, Moskvadan yox, yerlərdə də hər bir insan oyanmağa başladı. İlk növbədə də jurnalistlərimiz. Çoxları ehtiyat etdiyi zaman ki, olmaz, hələm sabah nə olacaq bilinmir. Redaktorların əksəriyyəti belə deyilir, bizə də bir təhər yanaşırdılar ki, siz nə fikirləşirsiniz, sabah vəziyyət dəyişə bilər, bu müvəqqəti şey ola bilər, ehtiyatlı olun. Yəni, Nəcəf o cür fikirləşmirdi. Ciddi bir problemi görəndə ona qarşı o sadə reaksiya verirdi. Amma ki, belə deyək də, bir dönüş Qarabağ hadisələri başlayanda deməli baş verdi. O da nədən ibarət idi ki, birincisi yerli hakimiyyət və Moskva mərkəzi hökumət bu məsələyə belə deyək də, laqeyd olmaları, ehtiyat eləməli, etmələri və eyni zamanda da ictimai rəy. Məsəl üçün, mitinglər Bakıda gedən o mitinglər haqqında heç bir qəzet yazmırdı, Mahı Coşqadan başqa. Başqalar da yazanda bunu yazırdılar tənqidi və yaxud çox qısa.
Ama ki biz o zaman o gazetin birinci sayfasında o mitingi şekillerini verirdik. Orada iştiraki adamlarla söhbət edirdik. Bunun səbəbini izah edirdik. Bax, tənqid o zaman başladı və ilk dəfə Moskva tərəfdən Qarabağa göndərilən xüsusi idarə etmə qurumunu Nəcəf öz məqaləsi ilə tənqid edirdi ki, onlar orada Azərbaycanın hüquqlarını, Azərbaycan dövlətinin əleyhinə yox, amma ki, maraqlarını müdafiə etmirlər. Mitingə çıxan insanların tələbi və narazılığı bundan ibarətdir. Vaxtı ilə bizim öz torpaqlarımız 2 milyon 700 bin kvadrat kilometr olub. İndi isə cəmi cümlətən 86 bin kvadrat kilometr. Bu torpaqları da parçalamaq istəyirlər. Biz artıq dözə bilmirik. Kes-kes bizi eşitmir. Bakı yalan deyir. Moskva yalan deyir. Bizə, məsələn, həmin dövrdə Molodyojkanın dəstəsinə belə deyək, hətta Komünist Partiyası redaksiyanın dağıdandan sonra, Nəcəfi çıxardandan sonra, bir vəqlər gedəndən sonra da bizə o dövrlər Nəcəf-Nəcəfəv uşaqları deyirdilər və sizə deyim ki, hətta dövlət orqanlarının qapıları da bizim üçün açıq idi, döyəndə açıq idi ki, hə, siz o kişilə bir yerdə işləmişsiniz, siz o məktəbi keçmişsiniz. Nəcəfin əsas rolu ondan ibarət idi ki, həmin o çərçivəni ilk sındıranlardan birisi o idi. Daha dəqiq desək, ilk sındıran o oldu. Nəyə görə? Çünki Komsomolun orqanında çalışaraq, onun redaktoru olaraq, o faktiki olaraq həmin o rəsmi ideologiyanın əleyhinə getdi. Sovet İttifaqında görünməmiş bir şeydi ki, Komsomol orqanı və yaxud partiya orqanı dövlət qurumlarını tənqid eləsin. Böyük əksəriyyət həqiqətən o sovet ideallarına və s. inanırdı, çünki necə deyirlər, ana südündən əmilmiş bir tərbiyə idi bütün bunlar. Amma 80-ci illərin sonu, o peristroika yenidən qurulma başlanan dövrdən əlbəttə o yeniliyi və onu nələrə gətirib çıxara biləcəyini birinci dərk eləyənlərdən Nəcəf idi. Nəcəfin bu vəzifəyə gəlməsi, Malacur Azərbaycana qazetinin redaktoru vəzifəsinə gəlməsi, təyin olunması, o dövrün təzəhürlərindən biriydi. Ondan əvvəl belə bir adamın belə bir vəzifəyə təyin olması, nomenklatura sayılan vəzifəyə təyin olması mümkün olan iş deyildi. Və Nəcəf qəzetə dəyişiklik istəyən, yeni bu enerjiyə malik olan adamları cəlb etdi. Və yeni bu kollektiv, mən də onların içində, biz onu öz liderimiz kimin tanıyıb, onunla fəxr edirdik. 1988-ci ildə meydan hərəkatı başlayanda, Dövlət qəzetləri içərisində yalnız Molodyoj Azərbaycana qəzeti o milyonlarla insan içərisində yayılırdı. Cəmaat onu oxuyurdu. Çünki Sovet qəzeti olaraq, hələ ondan Molodyoj Azərbaycana Sovet qəzeti idi. Sovet qəzeti olaraq xalqın ona inamı var idi. Halbuki o dönəmdə bütün mətbuat yalan yazırdı. Hadisələri təhrif edirdi. Xalqın gözünün içinə həqiqətləri tamamilə tərsinə təqdim edirdi. Əbdürrahman Vəzirov
Mərkəzi Komitənin birinci katibi, onu yanına çağırıb və bir məsələdən ötürü əlini masanın üstünə bərk çırpıb və deyib ki, bu cür olmaz. Necəb bəy, onda Maladyoj Azərbaycan qəzetinin redaktoru olaraq əlini ondan da bərk masanın üstünə çırpıb, deyib ki, səsinizi alçaldın. Bu tonda danışmayın. Və Vəzirov ondan üzr istəyib. Görüb ki, o üzr istədi, o da deyib ki, siz bağışlayın, mən də səsimi biraz ucaltdım. Məsələn, o təzyiqi qəbul eləmirdi yuxarıda. Nəcəf bəy, mən ilk dəfə görəndə 88-də o gəlmişdi, bizə birləşmişdi, demək, Xalq Cəbhəsinin təşəbbüs qrupuna, təşəbbüs qrupu əvvəl yaranmışdı. Və Nəcəf bəy ən məşhur adam idi orada. Mən, məsəl üçün, elmi işçi, o birisiləri elmi işçilər. Əbülfəz bəy, Əbülfəz İlçi bəy tanınırdı, ancaq ən məşhur adam Nəcəf idi. Çünki o, xalqın sevilmişsinə çevrilmişdi, öz yazıları ilə, öz mövqeyi ilə. O vaxtı artıq biz, demək, o davanı Mərkəzi Komünist Partiyasının mərkəzi katibliyi ilə Nəcəflə arasında böyük dava gedirdi. Onlar təzyiq göstərirlər Nəcəfə ki, belə yazma, elə yazma. Amma Nəcəf bəy durmadan, demək, həqiqəti yazırdı. Özü də sizə deyim ki, o çox korrekt adam idi. O heç vaxt emosiyalara, söyüşə, məndən təhqirə azad, heç vaxt keçməzdi. Fakt tapıb, gətirib qoyardı ortaya. Bir dəfə buna xəbərdarlıq verdilər, iki dəfə verdilər, Vəzirov oyla elə danışdı, belə danışdı, Nəcəf qulaq asmadı, öz yolunu getdi, axırda onu işdən çıxartdılar. Çıxartdılar deyəndə ki, belə, dedilər, ya biz deyəni yazacaqsan, ya çıx. O dedi ki, mən siz deyəni yazanmaram. Vəzir dəvət elədi Xalq Cəbhəsinin idarə heyətini, rəhbərlərini görüşə. Ki, gəlin elə eləyin ki, bu tətillər kəssinlər, yolları açsınlar, olmaz və s. s. Və şərt qoyuldu ki, yaxşı, biz cəmaatı deyərik, cəmaat tətilləri qutarar və s. s. Amma onun əvəzində nə eləmək lazımdır? Bir 10-15 punktdan ibarət razılaşmadır. Orada da deyilir ki, Qarabağla bağlı nə edilməlidir, hökumət nə etməlidir, nə etməlidir, nə etməlidir. Elan edilməlidir bu hamısı cəmaata, ictimaiyyət bilsin. Ondan sonra tətillər qutarar. Və razılaşdılar, imzaladılar. Deməli, o görüşün iştirakçıları, Vəzirovun da qolu vardı orada. Və parlamentdə bunu elan etməliydilər. Və təsəvvür edin, toplantı gedir, o zamanki parlament deyək, çıxışlar olur, gündəlik var və gündəlikdə müəyyən məsələlərin müzakirəsi bizim razılaşmaya uyğun olaraq olmalıydı, olmur. Biz isə AXC İdarə Heyətinin üzvləri dəvət olunmuşduq həmin toplantıya və Milli Məclisin yuxarı tribunası var da, belə orada adətən jurnalistlər oturur və s. Bax, biz orada əyləşmişdik və müşahidə edirdik həmin toplantını və görürdük ki, proses biz razılaşdığımız kimi getmir. Bu zaman idarə heyəti üzvlərindən biri birdən partladı ki, bu nə deməkdir, biz axı belə danışmamışdıq və razılaşma əlində başladı ki, axı biz başqa cür danışmışdıq, bu hamısı yuxarıda baş verir. Təbii ki, aşağıdakilərin bundan xəbəri yoxdur. Nəcəf bəy də oradaydı. Nəcəf bəy həmin idarə heyəti üzvünün əlindən o kağızı alıb getdi birbaşa həmin demək, tribunaya doğru endi aşağı yanı, zala düşdü və biz də onun arxasınca endik və sonraki hadisələri yəqin siz seyr etmişsiniz. Bu izləyiniz onda? Nəcəf, Nəcəf,
Очень хорошо. Азербайджан халык җәфәтеннән. Товарищи, товарищи, я хочу, давайте так. Давайте так. Вы отойди отсюда. Вы отойди, потом тебя я позову, да? Отойди отсюда, ты мне мешаешь. Объявили. Товарищи. Перерыв объявлен. Бестер, давай, бугин очкушу. Бестер, давай, мухалебе гиди. Дагылык Карабада мухалебе гиди. Биз бурда хэлэ бу тюрк формаларда лайхэлэр кабул эдирик. Йолдашлар. Бу тюрк лайхэ йо. Товарищи. Нет кабул олмаза. Товарищи. Бак бу йолдаш имзалыйб, үз истирэм, ама ялан дамшы. Эдремен хадиш, перерыв гиди. Бурда язылып кин сэнэт кабул олмазак, лайхэ йо. Отойди отсюда, слушай, не хулигань, не хулигань, слушай, встань туда. Ну говорите, я вам не мешаю. Иди сядь туда. Эти бар, кебра, эти бар, кебра. Кебра, эти бар, кебра, кебра, кебра. Вы слышите оскорбления? Вы слышите оскорбления, которые наносят эти люди депутатам? Я прошу прокурора республики учесть это. Xalq hərəkatın demək silahlarından ən vacibi propagandadır. Propagandanı qəzetdir və bu mübarizənin bu istiqamətini Nəcəf bəy öz üzərinə götürdü. Və burada da xeyli əziyyətlər çəkdi. Axı 88-ci, 89-cu il, 90-cı il bunlar hamısı Sovet hökuməti vaxtıdır. Sənə qəzet buraxmağa o qədər də asan icazə vermirlər. Amma Nəcəf bəy orada da böyük inatkarlıq, prinsipiallıq, davakarlıq da göstərdi. Rəhmətlik İlçi bəy Azərbaycan Xalq Cəbhəsinin möhrünü ilk dəfə mənim otağımda, mənim masamın üstündə Nəcəf Nəcəfovun Azadlıq Qəzəsinin redaktoru təyin edilməsi haqqında əmrə bastı. Nəcəf Azadlıq Qəzətinin yaradılmasını öz professional həyatının ən əsas nailiyyəti sayırdı. Həmişə bu mənim yadımda qalacaq. 1989-cu il dekabrın dəhşətli o günləri idi Bakıda. Və Nəcəf evdə tapılmırdı. Bilirdik ki, bu təzə qəzeti hazırlayır. Qəzet barədə çox sual verirlər. Nəhayət, bugün müəyyən olundu ki, qəzet həftədə bir dəfə Azərbaycan həcmində və formatında çıxacaq. Bu ayın ortasında birinci nömrəsi çıxacaq və ilin axırınacaq. Yalnız Azərbaycan dilində çıxacaq bu qəzet, sonra isə ilin əvvəlindən yanvardan, daha doğrusu yanvarın elə birindən bu qəzetə qəzetin bir əlavəsi də olacaq. O artıq rus dilində çıxacaq. Qəzetin adı Azadlıqdır. Biz fikirləşirdik, bəlkə azadlıq uğrunda və haçansa azadlıq qoyarıq. Fikirləşdik ki, elə bu başdan azadlıq qoyarıq. 24 dekabr gecə yarısı Nəcəf gəldi və mənə üstündə heyətin imzaları olan, o cümlədən özünün bu təzə sabahsı, səhərsi günü işıq üzü görəcək Azadlıq qəzetinin birinci nüsxəsini gətirdi, mənə hədiyə elədi. Azadlıq qəzetinin ilk sayı bir gün buraxıldı. Azadlıq qəzetinin ilk sayının təkcə montajı 48 saat davam elədi. Bu, uzun müddət davam eləyən bir məsələ idi. Biz o pişik balasının dalınca sürüyən kimi redaksiyanı bir yerdən başqa yerə köçürürdük. Çünki
hakimiyyət bir tərəfdən qadağan eləyə bilmirdi bunu faktiki olaraq. Amma o bir tərəfdən hər cür maniyələr yaratmaq istəyirdi. Və sonda belə oldu ki, Azadlıq qəzetini buraxmaq üçün o boyda Azərbaycan nəşriyyatında texniki imkanlar yoxdur. Bütün qrafik doludur başqa qəzetlərdən. Ona görə Azadlıq qəzeti foto yığım deyirdilər o vaxtı. İndi kompüterə keçidin bir mərhələsi idi. Və foto yığımda buraxılmış ilk qəzet oldu və o böyük bir zülümlə başa gəldi. Nəhayət o 48 saatlıq əzab, əziyyət başa çatandan sonra o qəzet işıq üzü gördü. Bu dekabr ayının 24-ü səhər tezdən idi. Hətta o vaxt qəzetlər senzoriyla çıxırdılar. Hətta senzoru da gecə ilə gəlib burada maşınını 30 lira apardı, orada deməli, az qala yorğan döşək də salmışdıq ki, orada dincələ bilsin, soyuq, istilik yox, evdən deməli, Fuad Ağayevlə Mirqədirov deməli, evdən çayniklə isti su daşıyırdılar ki, biz donmayaq o qəzeti və buraxaq. Qard izdən idi onda. Dekabr ayının 24-ü. Azadlıq qəzeti çıxdı, iş nömrəsi 200 min nüsxə və inanırsınız, bir günün içində satıldı qəzet. Və elə orada biz bir neçə nüsxənin üstündə, mətbəyin müdürü də daxil olmaqla hamımız Nəcəb bəy və imzaladıq bir neçə nüsxəni. Hətta senzor da imzasını qoymuşdu, çünki inandırım sizi o vaxt elə bir dövr idi ki, hamı necə deyərlər, buyruq qulu olsa da, müəyyən məhdudiyyətlərlə işləsə də, buna baxmayaraq ürəkdən yanırdılar. Necə ki, o senzir səhərə qədər o soyuqda gözlədi ki, qəzet çıxsın ki, o möhürünü vursun. Çünki onun möhürü olmadan biz o qəzeti paylamağa və yaxud satışa o zaman çıxarda bilməzdik. Ədalət Tahirzadə məsul katibiydi. Yəni, o baxıb deməli idi ki, iş bitdi, biz onu çapa verək, Ədalət Tahirzadə icazə vermir. Niyə burada hansısa bir deməli cümlənin sonunda nöqtə yoxdur? Axırda deməli həmişə onun tərəfini saxlayan Nəcəf də dözmədi ki, sən təsəvvür edirsən bu o deməkdir ki, bu təzdən getməlidir Azərbaycan nəşriyyatına. Təzdən yığılmalıdır ki, orada nöqtə qoyulsun. Təzdən o plyonkaya köçürülməlidir o deməli və gəlməlidir. Biz bunu təzdən montaj eləməliyik. Yox, getsin. Yenə də Ədalət bəy razı olmadı. Yerdən tapdı, bir dənə nöqtə tapdı, deməli, köhnə atılmış o deməli hissələrdən birini tapdı. Nöqtəni qayçı ilə oradan ətraflarının saxlamaqla, sərhədlərini saxlamaqla kəsdi və ora yapışdırdı, kleylə yapışdırdı. Ondan sonra bu qəzet çapa getdi. Xalq cəbhəsi fəaliyyət göstərir. İçərisində cürbəcür cərəyanlar, qruplar və s. Bu zaman demək, Etibar Məmmədov, Rəhim Qaziyev və s. bunlar nəsə başlayırlar müstəqil hansısa fəaliyyət göstərməyə. Çoxluqla razılaşmırlar. Etibar bəy də çox populyar idi o vaxtı çıxışları ilə və s. s. Nəcəf bəyin bir jurnalisti, adını çəkmirəm, tənqidi məqalə yazıb onun haqqında, Etibar haqqında ki, bu, belə danışmamalıdır, belə danışmalıdır, burada səhv buraxır, mən çox emosional danışır və s. s. o qədər də vacib deyil. Etibar Məmmədovun fanatlarından biri, o da cəbhəçi, başlayır bu jurnalistlə spora və axırda vurur onu. Vurur belə fiziki, döyür belə deyək. Bu, döyür, yox, vururla belə. O şim ara dəyir. Məhsə bitir, Nəcəf Bəyərik gəlir zədən idarə heyətində ki, belə şey yol vermək olmaz. O adam bura gəlməlidir, o cəzalandırılmalıdır, üzr istəməlidir. Heç kəs də o qədər fikir vermədi Nəcəf Bəyin sözünə ki, əşkində də vurub da, nə olsun. Həm də Etibar və onun adamları ilə çox da belə kontraya girmək heç kəs istəmirdi. İkinci dəfə gəldi idarə heyətinə. Yenə, nə oldu bəs, mən sizə söz demişdim. Ədalətsizlik olub. İncidiblər mənim jurnalistimi, naq yerə.
Yine dedi ki, ay Necef, de koy görey de, yani Ermeni gelir üstümüze, benden Amerikan raketleri uçur zaten. Dedi, siz ben deyeni eləməsəz, ədalət bərpa olunmasa, qazet çıxmayacaq, görərsiniz. Dedi, ya ne darsılıyorsam, hamı da elə başa çıxdı ki, zarafat edir. Bu ne oldu, bir dən şilləyə görə 200 minlik qazet dayanmamalıdır ki. Səhərsi gün qazet çıxdı boş. Boş səhifə ilə. Çıxdı qazet, hamımız şokda. Gördük ki, bu zarafat eləmir. Bir adama görə, bir taliyyə görə o addımı attı. Belə deyək ki, siyaset bazlıq eləmədi ki, yani nə xışılar, nə olsun, döz. Məcbur olduq Nəcəf dediyini eləməyə. O adam çağırıldı, onun dərsi verildi, o sonra üzr istədi və s. s. Bax, belə. Nəcəf bəyi səciyyələndirən azadlıq qeysində ən önəmli bir xüsusiyyət nə idi? O deyirdi ki, siyasi rəqiblər ki var, bizim mövqeyimizə uyğun gəlməyən insanlar ki var, onları tənqid eləyin. Ən amansız şəkildə tənqid eləyin. Ancaq faktlarla. Onun şəxsi həyatına toxunmaq tamamilə yasaqdır. Mənim yadımdadır 19 yanvarın axşamı, haradasa saat 11 ilə 12 arasında. Nəcəf, o günlər evdə tapılmırdı Nəcəf. Və gəldi evə, isti paltar götürürdü özündən və yemək özü üçün və yanındakıları üçün ki, gecəni yenə barikadalarda keçirəcəklər. Və həmin o anda, o dəqiqələrdə bizim onda mənzilimiz, indi də o bina var, Təbriz küçəsinə çıxırdı. Və mən bir də eşitdim güllə səsləri, atışma səsləri və güllələri görmək də olurdu. Və mən Nəcəfə dedim, Nəcəf, atırlar. Dedi, atsınlar və çıxdı. Gəldik, Nəcəf çalışdı ki, insanları biraz sakitləşdirib barikadalardan çəksin ki, hər şey mümkündür. Də? Yəni, insanlar bu dərəcədə çılpaq şəkildə qabağa durmasınlar. Və sonda gördük ki, yox, burada hətta heç kimə baxmadan, hörmət elədiyi adamları da insanlar döyə bilərlər ki, əzib üstündən keçə bilərlər ki, sən neymişsin, sən bizi nəyə çağırırsın, biz müstəqilliyimizi, biz öz mövqeyimizi, öz fikrimizi qorumalıyıq, axıra qədər də dayanmalıyıq. Görəndə ki, insanları çəkmək olmur, artıq qoşun da o tərəfdən yeriyir, çünki gec idi artıq, 12 yaxınlaşırdı. Qoşun da o tərəfdən yeriyir və dayanıb bir mərhələdə Nəcəf özü birinci şərkədə dayandı ki, insanları belə qoymaq, buraxmaq olmaz, bunlara bir heç olmasa bir təşkilatçılıq eləyən lazımdır. Özü birinci şərkədə dayandı, ələtdilər, biz də onun arxasında dayanmışdıq. Qoşunlar əllərində qalxan var idi uzun əskərlər. Döyə-döyə, döyəşliyə-döyəşliyə gəlirdilər, onların da arxasında zirehli maşınlar. Və birinci zərbə Nəcəfədə idi. O yıxıldı və BTR-lər gəldilər bizim üstümüzə. Mənə elə gəldi ki, Nəcəf orada həlak oldu. Həmin yerdə biz səhərsi günü getdik, ora axtardıq, tapmadıq. Amma onun papağını tapdıq. Papağın yanında da qərənfillərdi və qan ləkələri. Və biz də dedik ki, Nəcəf burada həlak olub. Şükür ki, o elə olmamışdı. Sonra bəlli oldu ki, onun deməli, başından dəyənəklə dəyəndən sonra o yolun qırağına düşür və onu tanklar keçəndən sonra, papağın üstündən də o cür əzib keçəndən sonra onu ətraf binadakı bir evin, deməli, evdə yaşayan uşaqlar faktiki xilas eləmişdilər və o evdə bir müddət keçəndən sonra qayıtmışdı. Həmin o 20 yanvardan sonra olan həftələrdən, bazar günlərindən birində Azərbaycan Dövlət Radiosu, ondan başqa radio yox idi onda, Dövlət Radiosundan başqa, həmin o muğam saatında Vətənimdir, Vətənimdir, Vətənim Bayatı Şiraz muğamını çalırdı. Və bir də gördüm Nəcəf
durup balkona, pəncərəyə dövrü getdi və görürəm göz yaşlarını silir. Mən onda heç o haqda biz onunla danışmadıq, üstündə vurmadım ki, necəf, nə olub. Amma mən onda heç sual da vermək lazım deyirdi ona. Çünki mən belə başa düşdüm ki, bax, o vətənimdir, vətənimdir, vətənim muğamını eşidəndə o 20 yanvarda o gecə və ondan sonra olan günlərdə keçirdiyi, özü keçirdiyi və gördükləri göz qabağına gətirirdi, gətirdi Nəcəf. Mənə elə gəlir ki, ona görə. Jurnalistikadan siyasi fəaliyyətə keçməyi demək ki, bu məcburi bir addım idi. Yəni, istəmirdi, bunu söyləyə bilmərəm. Amma faktiki olaraq bu özündən asılı olmayan səbəblərə görə oldu. Çünki yanvarda qəzetin bir neçə nömrəsi çıxandan sonra, azadlığın bir neçə nömrəsi çıxandan sonra faktiki olaraq onun fəaliyyəti dayandırıldı. Fəaliyyətin bərpa mərhələsində isə Halk cəbhəsi müəyyən şərtlər bu idi ki, Nəcəf Nəcəf onu qəbul eləmədi. Bu, Halk cəbhəsinin qəzet materiallarının olduğu kimi qəzetdə çap olunması idi və ikincisi maliyyə məsələlərindən bağlı idi. Maliyyənin bölüşdürülməsi məsələlərindən bağlı idi, çünki qəzet çox böyük tirajla çıxırdı. Və həmin dövrdə bu daha çox narazılıqlar səbəb oldu ki, o bir qədər aralandı, düzdür sonradan qayıtdı. Azadlıq qəzetinə qayıtdı və növbəti deputat seçiləndən sonra o, bayaq da xatırlatdım, o qəzetdən getdi, çünki hesab eləyirdi ki, baxmayaraq ki, öz övladı da öz əlinlə yaratmışdı bu. Və onun üçün çox olduqca qiymətli idi, yəni asan qəbul olunmadı o qərar ki, mən qəzetdən gedim. Amma o zaman belə bir nümunə göstərmək lazım idi ki, əgər sən parlamentə seçildinsə, siyasi fəaliyyətə başladınsa, qəzetin qərəzsizliyini qorumaq üçün sən oradan getməlisən. Tək qəzetdən söhbət getmirdi və ümumiyyətlə, yəni ki, belə bir şərt var idi. Düzdür, heç kim ona əməl eləmirdi. Elə bir dənə, necə deyərlər, Nəcəf idi, hər halda birinci Nəcəf idi ki, parlamentə seçiləndən sonra oradan o getdi. Onun bircə istəyi var idi. Ömründə böyük istəyi və o da Azərbaycanın səssiz küysüz, Azərbaycanın və Azərbaycan xalqının hər bir mənada azadlığı. Bax, onu Nəcəf istəyirdi və bunun üçün çalışırdı. Hər gördüyü işdə bu hədəfi görürdü Nəcəf. Ailədə, ümumi həyatda, bax, bu idi onun əsas, başında onun əsas istəyi. Nəcəf bəy jurnalistikadan siyasətə gəldi. Amma əslində, ürəyində o sevmirdi siyasəti. Çünki o görürdü siyasətin cürbəcür riyakar momentlərin, onun təbiəti bunu qəbul eləmirdi. Amma məcbur oldu. Xalqın vəziyyəti acınacaqlıdır, mən onun yanında olmalıyam. Mən vuruşmalıyam. Bu yer boş qalıb, siyasətdə yer boş qalıb, mən oranı doldurmalıyam. Və gəldi siyasətdə fəaliyyət göstərdi, sözünü dedi, kömək elədi hər yerdə. Halk cəbhəsi hakimiyyətə gələndə Nəcəfin mütləq hökumətin rəhbər vəzifələrində görürdülər. Müxtəlif variantlar var idi.
Necef Mehçi belə də vəzifə pərəst olmamışdı heç vaxt və nə can atırdı, nə özü təklif verirdi. Və mən bilən çox böyük mübahisədən sonra mətbuat katibi olmağı razılaşmışdı və deyirdi ki, mən jurnalistəm, jurnalist kimi də kömək eləyərəm. Amma bir tərəfdən kadr defisiti, digər tərəfdən isə Nəcəfin səviyyəsi. Təbii ki, o mətbuat katibi onun üçün çox aşağı bir səviyyə idi və sonra da prezidentin müşaviri işlədi və elçibə ona təklif eləmişdi ki, o vaxt belə vəzifə vardı, dövlət katibi olmaq. Nəcəf də ondan imtina elədi. Səbəb isə belə idi ki, ona baxmayaraq ki, həm fikirdilər, siyasətdə bir yerdə çalışmışdılar. Artıq dövləti idarə etmə biraz başqa şeydir və orada fikir ayrılığı yaranmışdı. Məsəl üçün, Nəcəfin fikrincə, dediyincə, daxili və xarici siyasətdə səhvlərə yol verilirdi. Bu da öz münasibətini, öz fikrini deyəndə qəbul edilməmişdi. Ona görə də o deyirdi ki, əgər mən narazı deyirlərsə və yaxud mən dediyim onlar səhv hesab edirlərsə, biz artıq onu da bir yerdə işləyə bilmərik. Və səbəbi də bu idi. Məhz buna görə o istefa verib çıxdı hökumətdən. Prezident aparatından çıxdı, hansısa başqa vəzifəyə. Yenə də onun hörməti böyük idi. O vacib deyil idi Nəcəf bəy hansısa vəzifə tutur, tutmur. Nəcəf bəy özü bir vəzifə idi artıq. Elə adamlar da var da belə. Vəzifəsiz vəzifəli adamlar. Bax, Lut Nəcəf o idi. Hamı da onu eşidir, qulasır, məsləhətləşir, onun sözü keçir. Onun, belə deyək də, hakimiyyətdən getməsinin səbəbi ondan ibarət idi ki, o təsəvvür elədiyi, o təklif elədiyi və yaxud o çox ciddi hesab elədiyi faktorlar, problemlər digərləri tərəfindən qəbul etmirdi. Məsəl üçün, insan vəzifəsini fikirləşsə, öz xeyrini fikirləşsə, elə bil ki, bunun üstündən keçə bilər, əhəmiyyət verməz və yaxud deyir ki, əşi, istəmir, istəmir də, eləmir, eləmir də. Məsəl üçün, Nəcəf prinsipal adam olduğuna görə bunun üstündən keçmədi. Ona görə də vaxtı ikən dövlət katibi vəzifəsindən imtina elədi və hökumətdən istefa verdi. İstefa verdi və bu zaman biz yaxın dost duyduq deyə təbii ki, mən istəməzdim ki, o uzaqda olsun. Çox istərdim ki, yenə də biz yaxında olaq bir-birimizə və ona təklif etdim, hətta təkid etdim, hətta xahiş etdim, yalvardım ki, gəl sən neft şirkətinə bir yerdə olaq, bir yerdə işləyək və o da razılığını verdi, demək, Sokarın ictimaiyyətlə əlaqələr üzrə vitse-prezident vəzifəsinə razılıq verdi və dərhal təyin olundu. Əbülfəz bəy müvafiq fərmanı imzaladı. Nəcəf bəy qəzetin redaktoru idi, Axıcı qəzetinin redaktoru. Amma Axıcı funksioneri deyil idi də, yəni operativ işlərlə məşğul olan, hansısa deyək ki, proseslərə rəhbərliyə edən deyildi. Bununla belə Əbülfəz bəyin ən çətin situasiyalarda məsləhət eşitmək istədiyi adamlardan bəlkə də birincisi idi. Bəlkə də birincisi idi. Mən şahid olmuşam. Əbülfəz bəy, bax, belə çətin durumlarda, misal üçün, iclasdan sonra idarə heyətinin mi, ya hansısa hökumət iclasının mı, Nəcəf bəydən xahiş edirdi ki, o qalsın. Və onunla, demək, vəziyyəti daha da dərindən ikilikdə müzakirə etməyə
çalışırdı. Mən bunun şahidi olmuşam. Əbülfəz bəy çox böyük simpatiyayla yanaşırdı Nəcəf bəyə. Başa düşürdü ona, dəyər verirdi. Onun ziyalılığını başa düşürdü, qəbul eləyirdi. Nümunə kimi başqalarına göstərirdi. Öz ətrafında Əbülfəzin ətrafında sadə adamlar çox idi. Nəcəfi onlara nümunə kimi göstərdi. Yox, belə olun. Belə davranın. Və sərə, sərə, sərə. Nəcəf bəy də onu onun xalqlılığına görə sevirdi. Çünki Əbülfəz bəy xalq adamı idi, xalq mədəniyyətin belə deyə təzahürü idi. O da Nəcəf bəyin çox xoşuna gəlirdi. Əbülfəz bəy Kələkiyə getdikdən sonra bəlkə də Nəcəf bəy qədər tez-tez onun yanına gedib gələn olmayıb. Hətta səhv etmirəmsə, uzun bir dövrdə onun yanında qalmışdı. Təxminən bir 5 ay, 6 ay birbaşa yanında da qalmışdı. Onu tək qoymaq istəmirdi. Bax, yalnız buydu səbəb. Tək qoymaq istəmirdi. Çətin belə bir vəziyyətdə. Çağırdı bir dəfə mənin yanına, rəhmətli Yeçibə. Dedi ki, Ədalət, yoldaşım xəstədir. Mən belə məhdəl qaldım. Dedim, siz haradan bilirsiniz? Dedi, mənə Nəcəf deyib. Deməli, Nəcəf bəylə söhbət eləyəndə evdə, o yoldaşıqda həmişə bu Rəşid bəy Budov küçəsində bir yeməkxana var idi. Bəzən gedirdi orada, ikimizə oturub, hər şeydən danışırdı. Adi söhbət vaxtında dedi, vəziyyət necədir də? Soruşan da dedim, valla yoldaşım xəstədir, əməliyyata ehtiyacı var. Dedi, niyə elətmirsən? Dedim, imkanım yoxdur, maddi imkanım yoxdur. O da heç də demədi. Və müalicəyə gedəndə, Almaniyaya müalicəyə gedəndə, çıxardıb təyyarə yanında rəhmətlik elçibəyə 500 manat verib ki, bunu ədalətə ver, yoldaşını əməliyyat elətsin. Və elçibəy də onu götürməyib. Deyib, sən müalicəyə gedirsən, sənin özün pula ehtiyacın var, o pulu mən verərəm ona. Ha, gəldi, mənə dedi ki, bəs Ədalət, Nəcəf bəy mənə pul verirdi, əməliyyatdan ötürü, mən götürmədim, bu pulu sən götür. Bilirsiniz, onunla mənə o qədər təsir elədi. Yalan nə deyim, bir hönkürü bağladı. Ay, insan özü gedir müalicəyə. Öz dərdi qalıb qıraqda, mənim dərdimi çəkir. Ki, buna bir yardım edeyim. Bunu hansı dost edir? Bax, o qəzeti mənə hədiyə elədi həmin gün. Və o gündən demək olar ki, 10 ildən sonra, elə düz 10 ildən sonra artıq axırıncı günlərin yaşayan, həftələrin yaşayan Nəcəf mənə dedi ki, azadlığın 10 illiyində 24 dekabr mənə o həmin o nüsxəni, üstündə imzalar olan nüsxə, azadlıq nüsxəsini azadlığın 10 illiyi olanda 24 dekabrda mənə çərçivəyə qoyub mənə hədiyə elə. Amma mən Nəcəfin o istəyini yaratmadım, yarada bilmədim. Çünki həmin o 24 dekabra bir həftə qalmış Nəcəf bizi tərk etdi. Amma indiyə kimin, elə o vaxtdan həmin o qəzet çərçivədədir. Onun çox böyük bu alpinizmə, alpinizm yox amma dağlara səyahətdi və s. o sahədə çox həvəsi olub gənclikdə və özü mənə danışdığına görə bir dəfə çox möhkəm zədə almışdı. Yəni özü səbəblərdən biri kimi onu da qeyd edirdi. Tək o 20 yanvarı yox. O heç vaxt öz xəstəliyini biruzə vermirdi.
ruh düşkünlüğü yok idi onda. Ki ay ben hastayım, gidirəm, elvida dağlar, ben ne bileyim siz salamat kalınız. Yok, normal adam kimi möhkəm, fikri stabil, nitki stabil, hemen ürəklə, hemen hislə. Biz de vurmurduk da, yani o meseleyi vurgulamırdık ki ne olacak, neler olacak, başka şeylerden danışırdık. Çünkü mesela ne olacak, siyaset böyle geldi, Antonioni böyle getdi, benden bir təzə kitap çıxıb, Nəcəf bunu oxu. Beləydi de. Mən iki adam görmüşəm ölümdən qorxmayan, ölümdən zarafatlaşan. Onlardan biri rəhmətli Yelçin bəy idi, biri də Nəcəf bəy idi. O xəstəliyi, o belə elə bir özünü elə bir bizə həyanat eləmişdi Nəcəf, elə bir hiss eləyirdi. O xəstəliyə belə baxırdı Nəcəf. Uşaqların hansı mühitdə böyüməsini çox düşünürdü və istəyirdi ki, onlar səmimi, saf, təmiz mühitdə böyüsünlər. Bax, o saflıq onun üçün çox vacib bir məsələ idi. Və ümumiyyətlə, insanların açıq, səmimi üzlər görəndə, saf sifətlər görəndə, hətta televizorda deyir, bax, bu adam Allahını tapıb. Bax, bu Allahını tapıb, mən həmişə mənim beynimdədir. Hərdən belə adam insanları görəndə, mən də Nəcəfin o ifadəsi yadıma düşür ki, bu adam Allahını tapıb. Sevinirdi belə insanlara. Əlbəttə, Nəcəf o, elə belə yerə Azərbaycan mediasının, yeni Azərbaycan mediasının banisi adlandırılmır. Bir dəfə mənim yadımdadır, Şirməmət Hüseynov deyirdi ki, Həsən bəy Zərdabinin dəfnindən sonra Azərbaycan jurnalistinin belə izdihamlı dəfnini görməmişdi. Xatirimdə ən çox qalan nədir? Birincisi gülər üzü. Çox gözəl bir gülüşü var idi. Səmimi, qəşəng. O mənim gözümün qabağındadır. Çox işıqlı adam idi. Hər nə var idisə hamısı işıqla qalır. Bəlkə də o qalacaq ki, mənim bir çox insanlarla o vaxtlar münasibətimi qırmamağım. Və bugün onların mənim yaxın dostlarıma çevrilməyi Nəcəfə görə olur. Çox sağ ol. O münasibətləri qorumağı bacarırdı və məclislərdə də tez-tez bir sözü var idi ki, sağlığımızda bir-birimizi itirməyək. Daimi təbəssüm var idi üzündə. Qara qabaq döylüydü o. İstəyirdi hamın ürəyini açsın, hamın təbəssüm qazansın hamı üçün. Xəstələnəndə kimsə gəlirdi, məsəl üçün başlayanda ki, ay Nəcəf bəy, bu nə oldu, nə tər oldu, sən belə işə düşdün. Bu da qayıdırdı ki, mənim xəstəliyimlə işin yoxdur. O da mənimkidir, nəsə belə zarafat, çox belə... Həyat sevən insan idi. Gülən, danışan, təbəssümləyən, belə. Mənim üçün daha çox onun prinsipiallığı və belə deyək, münasibəti yaddaşımdadır və jurnalist kimi və yaxud dost kimi məsələn, bunları onun münasibətini, onun mövqeyini, onun yanaşmasını yaşatmağı mən özüm üçün borc bilirəm. Bizim birlikdə son günlərimiz yaxınlaşanda Nəcəf bir dəfə dedi ki, axırda hamımız əbədiyyətə qovuşuruq. Bu əbədiyyətlə müqayisədə 45 yaşla 80 yaş arasında böyük mü fərq var? Nəcəf həmin əbədiyyətə qovuşanda 45 yaşı tamam olmamışdı. Onu tanıyan bir çox adam deyib ki, cavanlığına baxmayaraq, Nəcəf özündən çox-çox yaşlı adamların hörmətini qazanıb, axsaqqallıq edib. Və bu, həqiqətən də belə olub.
Ama bununla belə biz ailesi onun yaşından çox-çox gənc olduğunu da görürdük. Ürəyinin təmizliyində, hər bir yeniliyə maraq göstərməyində, yaxşılığa, gözəlliyə, ustadlığa ürəkdən sevinməyində. Bunlardan ən təsirlisi, ən cəlb edicisi isə onun insanlara inanması, hamıda insaniyyət axtarması idi. Bu insaniyyəti tapmayanda Nəcəf əzab çəkirdi. Amma nə gözəl ki, böyük, kişik, dost-qardaş, qohum-qonşu, tanıdığımız və çox zaman tanımadığımız adamlar çətin anlarda ona və bizə, ailəsinə dayaq olub, yaxşılıq naminə, Nəcəf kimin insan naminə insaniyyət nümayiş etdirdilər. Əl-ayağa düşməkləri ilə, zəhmətləri, duaları, düşüncələri, yuxusuz gecələri, vəsaitləri, bilikləri, sözləri, xoş arzuları ilə o yaman günlərdə Nəcəfə dəstək verib, hayımıza çatan, can yandıran hər kəsə biz, Nəcəfin ailəsi, hədsiz minnətdarlığımızı bildiririk. O vaxtdan illər keçib, bizim Nəcəfin ailəsinin Nəcəfsiz illəri. Həmin o əbədiyyətlə müqayisədə nədir bu illər? Onu biz və Nəcəf bilirik. Onu da bilirik ki, Nəcəfin bizə qoyduğu sevinç və xoşbəxtlik, Nəcəfin ailəsi olmaq bəxtəvərliyi, onsuzluğun boşluğu qədər hədsizdir. Həmin o əbədiyyət kimi.